Burada iki aspekt var da. Bir nəqliyyatın təhlükəsizliyi, bir də ki ekoloji təhlükəsizlik. Biz ekoloji təhlükəsizlik nöqteyi baxanda burada necədir? Yəni klassik yanacaqdan istifadə edən avtomobillər var. Yəni ki benzinlə və yaxud dizellə işləyən. Var deyək ki daha ekoloji təmiz yanacaqla deyək ki sıxılmış qaz, təbii qaz və yaxud CNG və yaxud başqa deyək ki yanacaqlar. Var alternativ deyək ki buna variant, o da elektromobildir, hibrid avtomobillərdir. Hibrid avtomobillər həm daxili yanacaq mühərriki var, həm elektrik mühərriki. Elektromobillər isə tam şəkildə deyək ekoloji cəhətdən tam təmiz avtomobillər. Avtomobilin markasından asılı olmayaraq, yəni yanacaqdan istifadə nöqteyi nəzərindən, əgər bu elektromobildirsə və ya hibriddirsə, sözsüz ki bu tam daxili yanma mühərrikli avtomobildən, yəni klassik yanacaq yandıran avtomobillərdən daha təmizdir. İstənilən halda elektromobil və hibrid avtomobil daxili yanma mühərrikli avtomobildən ekoloji nöqteyi nəzərdən daha yaxşıdır. Mən ekoloji tədbir nazirlər olaraq nə Toyota'nı reklam eləmək istəyirəm, nə də onu anti-reklam etmək istəyirəm. Sadəcə olaraq burada məsələ maşınların texniki saz-nasaz olmasından, yəni müəyyən standartlara cavab verib-verməsindən gedir. Mən istəyərdim ki, mümkün qədər çox elektromobillərdən istifadə olunsun və mümkün qədər bizim avtomobil parkında ekoloji təmiz avtomobillərdən, hibridlər və avtomobillər daha çox olsun. Ətraf mühitə tullantıları az olan avtomobillər markasından və deyək ki, digər xüsusiyyətlərindən asılı olmayaraq. Sadəcə olaraq tullantıları az olsun. Bilirsiniz, bu artıq bir neçə ildir ki bu proses gedir və siz özünüz görürsünüz ki, mərhələlərlə müxtəlif deyək iqtisadi alətlərdən istifadə olunaraq müxtəlif tədbirlər görülür və bu tədbirlər də deyək həmin avtomobillərin sayının bizim avtomobil parkında 10%-in artmasına sözsüz gətirib çıxaracaq və amma ki biz hesab edirik ki bu tədbirlər daha da davam etməlidir. O cümlədən avtomobil parkının köhnəliyi də deyək atmosfer arasına, ətraf mühitə, insan sağlamına mənfi təsirsiz ötüşmür. Ona görə avtomobil parkın yenilənməsi üçün də təkcə elektromobil və gibridlər də bağlı yox. Həmçinin parkın yenilənməsi üçün də müəyyən deyək seçimli yanaşmalar, bu cümlədən deyək aktiz rüsumları zamanı onlara müxtəlif həmsaların tətbiq zamanı bu həyata keçirilir. Amma ki sözsüz ki bu tədbirlər daha da davam etdirməlidir. Daha çox deyək stimulaşdırıcı tədbirlər görməlidir. Düşünürəm ki belə tədbirlər nə qədər çox olsa qədər yaxşıdır. Nə qədər insanların deyək şuurunda müəyyən dəyişikliklər etmək, onlara bu məlumatları dəqiq çatdırmaq və daha çox adam məlumatlı etməklə mənə gəlir ki, ətraf mühit nöqteyi nəzərindən müəyyən irəliləyişə nail olmaq olar.